Hər birinizə yeni videomuzda xoş gəltdik. Deməli, bugünkü videomuzda sizlərə telefonla pul qazana biləcəyiniz yeni bir tətbiq göstərəcəm. Yeni bir də nə proqramdır bu, buradan pul qazanmaq olur. Həm də belə bir şey deyim, buradan məsələn bizim pulumuzu bütün coinləri kimi çıxarmaq olur. Yəni bildiyimiz, yəni əsas coinləri belə deyim ki, Bitcoin, Tron, Dogecoin, Litecoin, yəni bunlar kimi çıxarmaq olur. Yəni buna görə asanlıqla yəni pul qazanıb çıxarış eləmişəm mən. İndi videomuzun daxilində Ümumiyyətlə e, burada məsələn hesab açmaq olsun, pul qazanmağa məntiq olsun, daha sonra bu pulları hara çıxarmaq olar. Bunlardan bəhs eləyərik. E, siz də videonun sonuna qədər izləyərək gəlib burdan pul qazanmağa başlay bilərsiniz. Deməli baxın, bizim tətbiqin adı budur, belə göstərəm sizə. Cryptosense. E, bir də ki belə də burdan göstərim. Baxın budur. Mən bunun linki verdimsə videonun altında. Elə oradan bura daxıla bilərsiz. Yəni linkdən birbaşa keçid eləyirsiniz. Ə e, deməli bunu mən hardasa göstərmişdim. Demək olar ki, bir e, 6 ay, 7 ay və ya yəni, elə olmamalıdı şəpəlməsə, bəlkə daha çoxtu, yəni 1 il falan olur. Həmin vaxtda burdan biz çıxarış eləmişik. Yəni bilmirəm, xatırlayırsınız yoxsa yox? Burdan ödəni almışıq biz. İndi bu mənim yeni hesabımdır. E burada da ki, sizə hər bir şeyi sıfırdan göstərirəm. Bir də ki, belə bir şey deyim, yəqin ki, dünənki videomuzu izləmisiniz, orada izah etmişdim. Bizim Instagram hesabımızı takip edənlər arasından, yəni bizim digər layihtimizdir bu. Öz hesabımızı seç. Yəni kompa seç. Orda yeni möhtəşəm bir kütləmiz var. Bu da yeni hesabımızdır. Yəni yeni işlər gördük burada. Buranı takip edən insanların arasından, yəni məsələn, bu e, burdakı takipçi 500-dən sonra aranızdan 5 nəfərə 10 manatdan pul verirəm. Yəni məsələn, qazanımlara da ki, özəldən yazasiyam. Ki bəs siz seçilmisiniz. E, bəs kart göndərən ödənəcəyiniz eləyib. Yəni belə bir 50 manatlıq yarışmadır. 50 mata bölmüşəm 5 yerə ki, yəni tək adam yox, 5 nəfər pul qazına bilsin. Yəni bu takipçi 500-dən sonra aranızdan 5 nəfərə 10 manatdan göndərirəm. Yəni həm səhifəmizi izləmiş olarsınız, yəni xəbərləri görərsiz YouTube haqqında xəbərlərdir. Həm də ki, pul qazına bilərsiniz. Bir də ki, məsələn, yeni bir yarışma dolasıdır. O 500-dən sonra hamının pulunu verdim, qutardım. Ondan sonra 1000 takipçi olanda yenə yəni, 5 nəfərə 10 manatdan verəsiyam. Yəni e həm də sizə bir xeyir-mum olsun deyə düşündüm. Deməli hər şey bildiyimizə görə indi bu tətbiqdən e, pul qazanmağa baxa bilərik. Deməli ana səhifədə bizi 4 dənə bölmə qarşılayır. Nədir bu bölmələr? Hər birindən fərqli oyunlardır, bizə pul verirlər. İndi məsələn bu aşağıda bir şey var, bu lucky chance deyə bir şey var. Bax görək bu nədir? Gündə desən bir dəfə bunu bizə verir və ya xot nə bilim 1 saatdan bir falan verə bilər yəqin ki. Yəni orada bir çarx çeviririk bizə ə, e, yəni bir rəqəmdə coin verir. Yəni o sens coin-in özü verir. Məsələn, biz hər oyundan e, 50, 100, 150 belə həmin coinləri topluyuruq. Daha sonra çıxarış eləyəndə o coinlər bizə lazım olur. Yəni məsələn, biz tutaq ki, e, dəqiq bilmirəm indi 5000 sens coin topladıq, çıxarış eləmək istəyirik. Deyək ki, bizə 2 Tron pul verirlər, nə bilim 3 dənə Doge coin verirlər. İndi onlar tam bilmirəm hesablayır adam. Burda minimum çıxarış 1000 e, min sensdir. Yəni mən də çalışıram ki, 1000 sens toplayım, burdan çıxarış edim. Bu reklam bitmədi hələ. Eee, burada, deyirsən, hər oyundan əvvəl o reklamlar gəlir. İndi baxarıq. İndi mən hər oyundan əvvəl eee, yəni başınə reklam gəlsə, mən o reklamları kəsərəm. Yəni siz daha rahat videonu izləyirsiniz. Belə məsələn, elə məni hər oyuna başlamadan əvvəl 30 saniyə reklam olsa, görəy onda isə yəni biz danışa bilməyərik. Və mən nə qədər verdi? 60 sens verdi mənə. Baxın, yuxarıda sol üstdə balansımda 60 sens var. Burda indi başlayaq ən birinci oyunumuza. Filip sens deyə bir şey var. Gəldim bura. Yenə reklam. Reklam izləyirik, sonra bizi göyləndirir oyun. İndi mən bu reklamları kəsərəm. Bunu izləyək, bundan sonrakıları mən kəsərəm. Artıq onsuz da yəni hər birinin məntiqini biləciz. Yəni biliz deyəndə ən azından göstərilməsidir. İndi oyunları da izah eləyəndən sonra təmiz biləsiz. Giyən nə var, nə yox. Yəni oyunları bitiririk, sens coinlərini topluyuruq və bizə e müxtəlif ödəməlilər. İndi baxın, birinci oyunumuz budur. Deməli bu kartları tapmalıyıq biz. Sağ üstdə də saniyə gedir. E yenə yani biz həmin saniyə ərzində nə qədər çox tapsaq bizə o qədər xeyir eləyir. Baxın burada eyni olanları tapmalısan. Yəni oyunun məntiqi budur. 2 dənə kart eyni olmalıdır. Deməli o birinci s e, sırada olan oyun bulu ki bəs kartlar eyni olmalıdır. Yəni birinci oyun bu cürdür. E, bundan sonra baxaraq görək ikinci oyunumuz. Yəni nə kimi bir şeydir. Artıq yəni çətinləşdikcə. E, bunu da bitirəm. Ümidlə belə oyunlara mən də maraqlı olur. Yəni mən xoşlayıram, həm də ki bir pul verirlər. Bizə bir xeyirdir. Eh, bunu da bitirdik. Əla. 5 saniyə qaldı da, yəni inanmıram. Onsuz da burada nə səleyək başqa? Aha, bu da bitsin. Tamam. İndi görək birinci oyunu bitirdik. Bize nə qədər pul verir? Onu hesablayaq görək. Əla e, mənəcə 100 dənə falan verməlidir, çünki yani normal oynadıq. Az toplamamışıq, yəni qəşəkləyə gətmişdik. 100 dənə coin versə yaxşı olar. 92 coin verdi. Əla, yəni balansımda indi yani 152 sens var. Birinci oyun bu idi. Eee ikinci oyun qaldı, bir də ki üçüncü oyun. Onları göstərmədən əvvəl gəlin bir də ayarları göstərəm, sonra görək digər oyunlara. Baxın, sağ üstdən ayarlara gələndən sonra burada bizim hesabımız var, kripto para birimim var, sens kursu var, bir də ki ayarlar. Baxın, kripto para birimi belə bir şeydir. Yəni burada coinlərin qiymətini falan göstərir bu heç. İkinci bölməm hesab. Deməli burada bizim ə adımızdır, emailimizdir falan bular görsənir. Və bir də ki nə qədər coinimiz e, coinimiz var bu. Amma bizə lazım olan bölüm ayarlardır. Baxın bu ayarlardan e, proqramın dilini falan özümüz təyin edə bilərik. Və biz hansı coinni qazanmaq istəyirik. Həmin yeri təyin edə bilirik burdan. Yəni məsələn mən Shiba qoymuşam. Siz də burdan digərlərini dəyişə bilərsiniz. Bitcoinə, Tronə falan, yəni belə. Bir də ki burada baxın cüzdan adresi. Ən önəmli yer budur. Deməli burdan çıxarış olur coin бе isə FastPay-ə və digər cüzdanlara. Elə məsələn, ən rahatı FastPay olar ki, deyək ki, siz buradan geldiniz, sestiz deyək ki, Tron coin-i, düzdür? Gəlin burada adres bölümünə e, FastPay-də olan email-inizi qeyd eləyin. Yəni məsələn, burada email yazandan sonra və ya xotunla email yazmasanız belə, bura Tron cüzdanına FastPay-də olan Tron cüzdanını qeyd eləyin. Yəni həmin coin-in adresini. Daha sonra pul çıxarmaq üçün deyək ki, burada sizdə 1000 dinə Sense coin oldu. Pul çıxarmaq istəyirsiniz. O hardaydı? Hesabda eldirsən. Hə. Baxın, burada deyir, sizin e, 152 dənə Sense coininiz var. Kripto paralarla alım-satım əməliyyatı üçün ən az 1000 sensə ehtiyac var. Yəni bu bölmədən pul çıxarış eləyəsiz siz. Yəni 1000 dənə coin olandan sonra çıxarış eləmək olar. İndi biz gəlin ikinci və üçüncü oyunlara baxaq. E, yəni sadə bir şeydir, gündəlik E, bir yarım saat, 40 dəqiqə vaxtınızı ayırı, bunları oynayın, həm də sizə bir faydası olmuş olsun. Yəni mən demirəm siz bir günə 20 manat falan qazanaçsınız, amma yəni bir ayda 20-30 manat qazanmaq olar. Yəni bu kimi oyunlardan hələ qazançlar var. Hətta çalış referanslarınız da olsun, yəni bu da referanslar da var, onlar da göstərərəm sizə. Hə, ha baxın, bu ikinci oyundakı belə bir şeydir. Elə bir ki, burada parçaları birləşdirməlisiniz. Yəni məncə bildiyinizdən ey demək istəyirəm. E, İndi bunu biz hardan birləşdirək? Yox, düzəldeyim bu. Eh, <laughs> etəmiz fikrim qarışdı. İndi videonu falan da unutdum, videoda olduğumu. Tamam, bunu da birləşdirdik. Nəysə, yəni bu oyunda belə də bu kartları birləşdirməlisiniz. Əvvəl bunları Yaxşı oynaya bilirdim, amma indi yəni, eee indi demək olar ki, təmiz yelanma çıxıb, aha, baxın birləşdirdim. Deməli, məntiq nədir? Birinci oyunumuz iki dənə eyni olan kartı tapmaq idi. Eee, ikinci oyunumuz da belə bir şey idi. Yəni biz burada coinləri parçalarını daha doğrusu birləşdirməliyik. Oyun oynayanda, yəni inan, fikrim qarışırdıyam. Eee, düzgün eləyə bilmirəm. Ha, tamam, desəm yavaş-yavaş bunu da birleştirmeye doğru gedirik deyərdim. Birleştire bilmədik. Tamam. Nəsə bu oyunu belə getdi. İkinci oyunumuz da bu cürdür. Yəni bu kimi e, birazdan yəni, ağıl oyunları, məntiq oyunları ilə pul qazanmış olur. Yəni əslində oyun həm maraqlıdır, e, həm də ki bizə pul verir. Elə yəni bekar olanda elyin həm bir sizə xeyir olsun pul kimi, həm də ki vaxtınız getsin. Yəni maraqlı oyundur. E, məncə istifadə edə bilərsiniz. Reklamları belə çox gəlir. Və görək 40 dənə coin verdi mənə. Bir dənə qaldı üçüncü oyunumuz. Calculus Fast belə bir şey adı var. Bunun baxaq görək bu nəymiş. Budur reklam bitsin. Dəyiyim kimi Instagram hesabımızı da izləyə bilərsiniz. Yəni orada e, yarışma var. Həm yəni səhifəmizi izləmiş olarsınız, həm də ki yarışmaya qatla bilərsiniz. 500 takipçi olanda aranızdan 5 nəfərə 10 manatdan veririm. Bu da ki riyazət oyunudur. Bunlar tapbalıq. Bağra şulay rezatımız nə qədər güclüdür. 1 e, qaldı, tamam. Bu da 28. Eee, bağ görə indi yəni, burada nə qədər coin verir bizə? Yəni məsələn, hara kimi getsək nə qədər coin verir? Mən yəni, həmdə biraz həyancılıyam, çünki elementar şeylə səhv eləsəm sonra deyəsirlər, ha hə, bu falan şey bilmədi, nə bilim 4 vuraq 9-u bilmədi düşəsi hipyabırsı bir, bir durumum. E, yəni yaxşı yığımışıq məncə 144 dənə coin toplamışdasan. Ordan 12 çıxır. Bu da 48 - 47. Tamam. Yox güldüyüm işarə ata bilərsən. 11 88 10 99 98. Tamam. Oradan da 5 5 7 quraq elə belə. Yəni o saniyə az qalmışdı. Random ona atdım. Səf gəldi. Yəni məncə normal toplaya biləcəyəm. Yenə yani, baxaq görək nə qədər coin verir. Yəni 1000 dənə olsaydı burada canlı çıxarış şey elyərdim, amma yəni dediyim kimi əməl olun. Bundan qabaqki videomuzda, yəni ilk dəfə bunu tanıtdığımız videomuzda çıxarış şey eləmişdim. Yəni orda sübutları bilirsiniz yani, bizdə. Yenə bucür. Məsələn, mən e, 5 dəqiqə, 6 dəqiqə ərzində hardasa 364 dənə coin toplaya bildim. Yəni siz də belə gündəlik yarım saat, 40 dəqiqə vaxtınızı ayırıb toplayın. Daha sonra lap özünüz çıxarış şey eləyə bilməsəz, gəlin deyim, kömək edim mən sizə. Yəni buca köməkliy də verirəm.